təkərə salmasın. Bəlkə sən heç kim idin, meyxana qaldırdı səni. Yenə də eviyyəsi eyvana qaldırdı səni. Bəlkə sən heç kim idin, meyxana qaldırdı səni. Yenə də eviyyəsi eyvana qaldırdı səni. Yenə də eviyyəsi eyvana qaldırdı səni. Gəldi Hüseyin bəyimiz əziz qonaqlar bugün. Yığmışıq meyxana ilə bütün qoçaqlar bugün. 3-4 dəfə sönmüşdü toyun çıraqları bugün. Ola bilsinmiş bir şal bana qaldırdı səni. Ola bilsinmiş bir şal bana qaldırdı səni. Bəlkə sən heç kim idin meyxana qaldırdı səni. Yenə də ev yiyəsi ey bana qaldırdı səni. Ay büğar məndə varam səndə olan cəhcalala. Bu əcəb qafiyyədü başlayaq sorğu suala. Deyirəm evlənəni parmağımda batdı bala. Bəxtəvər başvı ola qeynana qaldırdı səni. Bəxtəvər başvı ola qeynana qaldırdı səni. Həci müşfiq Quranda Hüseyn bəyin meydanını. Gəlib qarışıb işə döşün qara dumqanını. Hünərlə dedin özüm kəsim toyun heyvanını. Sən dananı qaldırıcaydın dana qaldırdı səni. Sən dananı qaldırıcaydın dana qaldırdı səni. Çox cidin gəldi bu qar məsələnin həlli sənə. 100 dəfə dostlar burada verdilər təsəlli sənə. 100 manat Orxan göndərdi düşübdü 50 sənə. Çox sağ ol söyləmədin Orxana qaldırdı səni. Çox sağ ol söyləmədin Orxana qaldırdı səni. Bəlkə sən heç kim idin meyxana qaldırdı səni. Kərimində böyük tacı taxtı olub. Ağa Səlim çıldana bunun kontraktı olub. O vaxtı bir Məmmədə çaya gedən vaxtı olub. Qoşuldun ağa Səlimə Şirvana qaldırdı səni. Qoşuldun ağa Səlimə Şirvana qaldırdı səni. Bəlkə sən heç kim idin meyxana qaldırdı səni. Yenə də hediyyəsi heyvana qaldırdı səni. Bilirsən ki, qızılın qüdrəti olmaz misdə. Demirəm meyxanada, sən məni qərdəş pistə. Bayaq bir periyud oldu, işıq söndü məclisdə. Həzi bir kəlmə deyib şalvana qaldırdı səni. Həzi bir kəlmə deyib cəryana qaldırdı səni. Bizə dünyada əziz doğma olan kəsdi ana. Üstünə çığırma ki, bəsdi ata, bəsdi ana. Kim olursan ol ginə, yenə də müqəddəsdi ana. Çox uşaq vaxtı yıxıldım, ana qaldırdı səni. Çox uşaq vaxtı yıxıldım, ana qaldırdı səni. Sən belə heç kim idin, meyxana qaldırdı səni. Xanamı Orxan qaqaş bəyənirdin. Mənə böyük qardaş deyərək belə güvənirdin. O vaxtı bəkar idin, lök batanda sülənirdin. O vaxtı bəkar idin, lök batanda sülənirdin. Yaxşı ki, bu çıxardı, bu ekrana qaldırdı səni. Yaxşı ki, bu çıxardı, bu ekrana qaldırdı səni. Heç məni yandıran da, yaxan da olmayıb yuxar. Heç məni yandıran da, yaxan da olmayıb yuxar. Mən kimi şimşək olub, çaxan da olmayıb yuxar. Gül kimi əsərlər və baxan da olmayıb yuxar. Oxudum bir-ki kərəm canzana qaldırdı səni. Oxudum bir-ki kərəm canzana qaldırdı səni. Ay Ələkbər Allahdır, asan eyləyən sətini. Neyin ki, vüqardan varam heç kimin zəhmətini. Amma Allahdır yazan hamımızın qismətini. İnsan heç vaxt deməz ki, insana qaldırdı səni. İnsan heç vaxt deməz ki, insana qaldırdı səni. Belə sən heç ki, ana qaldırdı səni. İndi mən özümü təsəvvür etmirəm Orxansız. Amma məni sən çox incitmisən, ay qansız. Amma ki, sən məni çox incitmisən, qansız. Bir dəfə içim yatmış idin, tində vicdansız. Qeyrətin güc gəldi, vicdana qaldırdı səni. Qeyrətin güc gəldi, vicdana qaldırdı səni. Sən belə heç kim idin, meyxana qaldırdı səni. Qiymətin doxdur.
meyxana qaldırdı səni. Bunları meyxanada salmalıyam cədvəlimə, bunları parçalıyım, yaxşı düşüblər əlimə. Ay vüqar, ömrü boyu minnətdar ol ağa səlimə. O yolunu ağartdığın çayxana qaldırdı səni. O yolunu ağartdığın çayxana qaldırdı səni. Sən belə heç kimidin meyxana qaldırdı səni. Sən belə heç kimidin meyxana qaldırdı səni. Özüm qalmışam avara, yenə bu meyxananı atmamışam bir kənara. Sən düşünlağ eləyirsən Orxan ilə vüqara. Güyə qara qartallar atsana qaldırdı səni. Güyə qara qartallar atsana qaldırdı səni. Belə sən heç kimidin meyxana qaldırdı səni. Belə sən heç kimidin meyxana qaldırdı səni. Düşmüşdün, deyəsən ölüm haqlamış idi, yetişmişdin. Müsəlman çarəvi tapmırdı, yaman düşmüşdün. Halal olsun Rus yazan dərmana qaldırdı səni. Halal olsun Rus yazan dərmana qaldırdı səni. Mən bilirdim zülüm o fason vüqar xəttəydün. Bilmirəm şəhərdəydün, yoxsa balam kəhtəydün. Bayaq qəlyan çəkəndə normal vəziyyətdəydün. Bilmirəm nə bastılar qəlyana qaldırdı səni. Bilmirəm nə bastılar qəlyana qaldırdı.